Bura unudulmuş, tərk edilmiş ev deyil. Bərdənin Qaradağlı kəndində Hüseynovlar ailəsinin yaşadığı mənzildir. İsmail Hüseynov deyir ki, illərdir ki, bu şəraitsiz evdə yaşayırlar. İsmail Hüseynov 150 manata fəhləlik edərək ailəsini dolandırmağa çalışır. Nə sosial yardım alır, nə də bir başqa yerdən köməyi var. 150 manatın ümidinə qalan İsmail dayı həm ailəsini saxlamağa, həm də 14 ildir ki, xəstə olan qızına baxmağa çalışır. Güzəlli manata fəhlə işləyirəm. Gücüm çatmır. 3 nəfərdən ibarət adam, 3 ay, 3 nəfər. Yoldaşımın şəkər xəstəliyi var. Orada sənəddə gedir. Bax belə, mən gücüm çatmır. Ayrı gücüm yoxdur ki, mən ondan əlavə uşaqlarım, ailəm üçün şərait yaradam. Bizə xahiş edərdim, imkanlı qardaşlardan, bacılardan, analardan kim bacarırsa bizə kömək eləsin. Bir dənə bu uşağa görə. Ürəklərində inamları varsa, başa düşürlərsə, inanırlarsa, yəni Allahımızın adını çəkib onun adını andırır ki, bu həqiqətən bu belədir. 14 ildə uşaq xəstədir. Gücümüz çatmır, müalicə eləmirik, sağalda bilmirik. Bir dəfə olub da əməliyyat, orada həkimlər də, Azərbaycan Respublikasının, bax, gör, Səhiyyə Nazirliyi, Bərdən rayon Birləşmiş Uşaq Xəstəxanası ultrasəs müalicəvi kabinetdir. Beynindəki qançırlardan əməliyyat olub 2 dəfə. Doğuş vaxtı travma alıbdır möhkəm. İnanmırıq, amma yenə də ümid edirik ki, Bərdə rayon icra başçısı Vidadi İsayev yaxın zamanlarda bu ailəyə baş çəkib problemlərini həll edər. Qısacası, vəzifə borcunu yerinə yetirər.